Axşamınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları, xoş gördük hər birinizi. İnanıram ki, əhval-ruhiyyəniz yaxşıdır. Qarşıda Novruz bayramımız gəlir. Bu Novruz bayramı hər bir Azərbaycanlı üçün tamam başqa bir bayram olacaq. Çünki bu Novruz zəfər Novruzumuzdur. Hər birimizin 30 ildir gözlədiyimiz və yolunu həsrətlə gözlədiyimiz başqa bir Novruzumuzdur. İnşallah bu yeni il, yeni Novruz abhavası ölkəmizə, Azərbaycanımıza ruzi ilə, bərəkətlə, ən əsası can sağlığı ilə gəlsin. COVID-19 bir dəfəlik ölkəmizdən və bütün dünyamızdan əlvida deyərək bizə geçsin və hər birinizə möhkəm-möhkəm can sağlığı diləyirəm. Bugün studiyamız görürsünüz tamam başqa əhval-ruhiyyədədir. Çox gözəl rəsm əsərləri var burada. Bu rəsm əsərləri Azərbaycan Dövlət Pedagoji Kolleci müəlliməsi Rəsmiyə Mahmudovanın həm öz əl işləridir, həm də onun tələbələrinin, şagirdlərinin əl işləridir. Hörmətli müəlliməmiz, xoş gəlmişsiniz proqramımıza. Və proqramımız boyunca əziz tamaşaçılarımız bu gözəl tələbələrin Ayşə və Səmra qızımızın əl işləri ilə tanış olacaqsınız. Siz başlayın yavaş-yavaş o əl işlərinə, mən yavaş-yavaş da sizə yaxınlaşacağam. Mən əziz tamaşaçılarımız, digər qonaqlarımızı salamlamaq istəyirəm. Rəfil müəllim bugün bizimlə bərabərdir. Vətən müharibəsi əlillərinə kömək ictimai birliyinin Abşeron rayon üzrə nümayəndəliyinin sədridir. Rəfil müəllim, xoş gəlmişsiniz proqramımıza. Bugün proqramımıza Vətən müharibəsinin iştirakçısı, döyüşçü qardaşımız Rəvan Nəbizadə var. Xoş gəlmişsiniz proqramımıza. Diqqətinizə çatdırım ki, Rəvan Nəbizadə həm də idmançıdır. Və proqramımızda əziz tamaşaçılarımız Hikmət Əliyev qonaqdır. Bir nömrəli Respublika İdman Olimpiya Ehtiyatları Uşaq Gənclər İdman Məktəbinin judo bölməsinin məşqçisi müəllim. Xoş gəlmişsiniz hər biriniz proqramımıza. Əziz tamaşaçılarımız, bilirsiniz ki, Vətən Müharibəsi Əlillərinə Kömək İctimai Birliyi ilin 365 günü qazilərimizin və şəhid ailələrimizin xidmətindədir və bunu özlərinə bir şərəf bilirlər, başda qurban müəllim olmaqla. Amma bu Novruz ərəfəsində işləri birə qat yox, nə bilim, 100 qat artdı, bir çox ailələrə dəstək oldular, bir çox ailələrə bayram sovqatları, bayram hədiyələri etdilər və elə bir neçə gün bundan öncə Abşeron rayon icra hakimiyyətinin başçısı, çox hörmətli bizim İradə xanım Gülməmmədovanın təşəbbüsü ilə Abşeron rayonunda yerləşən həmən bu nümayəndəlik ki var, Vətən Müharibəsi Əlillərinə Kömək İctimai Birliyinin bilirsiniz ki, xeyli müddətdir nümayəndəliyi açılıb, o nümayəndəliyi də Rəfil müəllim başçılıq edir. Şəhid ailələrimizə, xüsusilə Abşeron rayonunda yaşayan şəhidlərimizin doğmalarına, yaxınlarına və qazilərimizə bayram sovqatları aparıldı. Kiçik bir sujet hazırlamışıq. Rəfil müəllim, icazənizlə o sujeti birlikdə izləyək. Novruz bayramı ərəfəsində də Vətən Müharibəsi Əlillərinə Kömək İctimai Birliyinin bütün əməkdaşları, başda Qarabağ qazisi, 1-ci Qarabağ müharibəsinin veteranı Qurban Məmmədov olmaqla yenə yardım aksiyalarına başladılar. Sağ olsun, bir çox şirkətlər artıq bu ictimai birliklə bərabər birgə addımlamağa başlayıblar. Bu holdinglərdən biri də Face Holding-dir. Rəhbəri Rüfət müəllimdir. Dərin təşəkkürümüzü bildiririk. Ötən proqramlarımızda yəqin ki, çıxış yolunda bu barədə siz də məlumatlısınız. Və holdingin müdür müavini Fatimə xanım bugün buradadır. Zamin müəllim, təşəkkürümüzü bildirək və nə yaxşı ki, belə holdinglər, belə şirkətlər artıq icraçı direktoru olduğunuz Vətən Müharibəsi Əlillərinə Kömək İctimai Birliyi ilə birgə bu addımları atırlar. Daim biz şəhid ailələrimizin yanında olmalıyıq. Qazilərimizin ailələrin yanında olmalıyıq, yəni dəstək olmalıyıq. Yenə də təkrarlayıram, sırf belə mənəvi də dəstək olmalıyıq, o mütləqdir. Belə də indi inşallah biz bu proyektin çərçivəsində bizim Vətən Müharibəsinin əllərinə köməklik, ictimai birliyi ilə bir yerdə iştirak edirik. İnşallah ki, daimi olar. Belə bir layihələrimiz çox olar və mütləq biz də iştirak eləyəcəyik. Çox gözəl. Biz də Rüfət Məmmədərin təşəkkür edirik ki, Face Holding olaraq bizim bu xeyriyyə təşəbbüsümüzə qoşuldu və Vətən Müharibəsi Əlillərinə Kömək İctimai Birliyi ilə belə bir xeyriyyə aksiyasına start verdik və eyni zamanda bildirmək istəyirəm ki, biz sizin elə verilişinizdə də qeyd etmişdik ki, artıq bayramla qədər bizim bir sıra tədbirlərimiz olacaqdır, yəni şəhidlərimizlə bağlı, qazilərimizlə bağlı. Və bizim bu təşəbbüsümüzə də
Face Holding qoşuldu və bugün elə bizim, sizin birgə iştirakınızla biz artıq 200-dən çox ailəyə yardım göstərəcəyik, onlara bayram sovqatı aparacağıq ve bu da tabii ki biz həmişə olduğu kimi Vətən Müharibəsi Əhalilərinə Kömək İctimai Birliği olarak bu cür fəaliyyətlə, bu cür deməli Vətən Müharibəsi iştirakçılarına xidmət göstərməklə qürur duyuruq. İnanırıq ki, bundan sonra da bu fəaliyyətimiz devam etdiriləcək. Gördüyünüz kimi Abşeron rayon icra hakimiyyətinin önündə Vətən Müharibəsi Əhalilərinə Kömək İctimai Birliyinin növbəti yardım aksiyası həyata keçirilir və Rəfil müəllim, siz də artıq belə deyim Azərbaycanda bu İctimai Birliyin Abşeron rayonu üzrə sədr müavini olaraq, bu nümayəndəliyin sədri olaraq tanınırsınız. Xeyli də işlər görürsünüz. Bugün də elə deyəsən Abşeron rayonu üzrə şəhid ailələrimizin və qazilərimizin qonağı olacaqsınız. Bəli, bugün də Abşeron rayon ərazisində yaşayan şəhid ailələri və Qarabağ qazilərindən ibarət 240 ailənin Novruz bayramı ilə əlaqədar ərzaq sovqatı ilə təminatı nəzərdə tutulmuşdur. Və biz çalışırıq ki, Abşeron rayon ərazisində bu ailələri hər zaman ziyarət edək, onların yanında olaq. Həmçinin bu işdə bizə dəstək olan şirkətlər var, qurumlar var, sahibkarlar var. Biz onlara da özlərin təşəkkürümüzü bildirmək istəyirik. Face Studio'ya özlərin təşəkkürümüzü bildirmək istəyirik. Anar müəllimə özlərin təşəkkürümüzü bildirmək istəyirik. Tariyel müəllimə özlərin təşəkkürümüzü bildirmək istəyirik. Sahibkar qardaşlarımız hər zaman bu ictimai birliklə bir yerdə bu ailələrin kömək olmağa çalışırlar. Və hər kəsi də bu şərəfli yola, bu şərəfli işə dəvət edirik. Vətən Müharibəsi Əlillərinə Kömək İctimai Birliyinin bütün əməkdaşları başda bu İctimai Birliyin sədri Qurban müəllim olmaqla bu aksiyalara, belə deyim, qoşulublar və hamı bir nəfər kimi burada çalışır. Baxın, bizim proqramımızdan elə dəfələrlə siz Məcid müəllimi görmüşsünüz. Məcid müəllim Vətən Müharibəsi Əlillərinə Kömək İctimai Birliyinin hüququ məsələləri üzrə direktor müavinidir. Hal-hazırda da elə burada yardım aksiyalarındadır. Məcid müəllim, xoş gördük sizi. Salam. Yardım aksiyalarımız yenidən davam edir. Bəli, bəli. Mən bu fürsətdən istifadə edib dünyada yaşayan bütün azərbaycanlıları bu Novruz bayramı münasibətilə ürəkdən təbrik edirəm. Onlara can sağlığı, xoşbəxt firavan hazırlayıram. Bugünkü bu tədbirdə biz hər il olduğu kimi bayramlarda, Novruz bayramında və digər bayramlarda da şəhid ailələrimizi, qazilərimizi yad edirik. Bugün də bu tədbirdə, bu məqsədlə Abşeron rayonunda bu yardım kampaniyasına qoşulmuşuq. Məcid müəllim, burada bir avtomaşın dayanır, bəli, bəli, bəli. Hansı rayon üzrə gedir, deyə bilərsiniz? Bu, səhv eləməmsə, Hökməli qəsəbəsinə gedir. Orada yaşayan qazilərə, şəhid ailələrinə gedirlər. Mən belə başa düşdüm ki, deyək ki, Abşeron rayonu üzrə, əgər Hökməli qəsəbəsinə bu yardımlar gedirsə, həmin rayon və qəsəbə üzrə icra nümayəndəsi bələdiyyələrsə yaxından kömək olur. Bəli, bəli, mütləq. Onlarla birlikdə bu tədbirləri qeyd edirik. Onların təşkilatçılığına birlikdə biz bu yardımları ünvanlarına çatdırırıq. Sən demək olar. Yalnız və yalnız Rəfil müəllim, təşəkkür edirəm. Çıxış yolu komandası adından sizə təşəkkürümü bildirirəm. Buyurun. Biz sizə təşəkkür edirik. İlk öncə bütün qonaqlarımızı salamlayıram. Allah bütün şəhidlərimizə rəhmət etsin. Amin. Qazilərimizə acil şəfa versin. Bütün şəhid analarından, bütün şəhid ailəsinin üzvlərindən üzr istəyərək, icazə istəyərək, hər kəsin Novruz bayramı münasibəti ilə səmimi qəlbdən təbrik etmək istəyirəm. Və biz Abşeron rayon nümayəndəliyinin sədri olaraq, mütəmadi olaraq Abşeron rayon ərazisində ərzaq yardımları, maddi, mənəvi, hüquqi yardımların bu kateqoriyadan olan insanlara göstərilməsinə çalışırıq və bildiyiniz kimi nümayəndəliyin inzibati binası artıq öz fəaliyyətini göstərir və biz rayon ərazisində olan qazilərimizi, həmçinin bu kateqoriyadan olan insanların qeydiyyatı ilə məşğuluq. Siz efirdə göstərdiyi, sujetdə göstərdiyi kimi bütün sözlər deyildi. Həmən gün Novruz bayramı ilə əlaqədar Abşeron rayon ərazisində yaşayan qazi və şəhid ailələrimizdən ibarət 240 ailəni Novruz sovqatları ilə təmin etdik. Mən ilk öncə nə qədər təşəkkür etsək də azdır, Face Holding-ə, həmçinin Anar müəllimə, deməli, bütün bizlə birlikdə dəstək olan, bu tədbirə dəstək olan insanlara, sahibkarlara, şirkətlərə özlərinin təşəkkürümü bildirmək istəyirəm. Bu çox şərəfli yoldur. Biz hər dəfə deyirik və yenidən bunu vurgulayacaq ki, bu şirkətlərin hər biri pandemiya dövründə, müharibə dövründə hər zaman ordumuzun, xalqımızın yanında olublar. Ancaq ən əsas bu 44 günlük müharibədən sonraki dönəmdə bu ailələrin yanında olmaq lazımdır. Və biz buna çalışırıq, birlik, ictimai birlik olaraq çalışırıq
və nəzərinizə çatdırmaq istəyirəm ki, Vətən Müharibəsi Əhalilərinə Kömək İctimai Birliyi Novruz bayramı ilə əlaqədar Respublika ərazisində bu yardımları davam etdiribdir. İndi növbəti sujetimizdə yəqin ki, biz bu haqda danışacağıq. Təşəkkür edirəm İradə xanıma, özlərinin təşəkkürümü bildirmək istəyirəm ki, Abşeron ərazisində bu əməkdaşlığı bizimlə edirlər. İctimai Şuranın sədri Elçin müəllimə, İctimai Şuranın bütün üzvlərinə, həmçinin ayın 17-si Abşeron ərazisində olan bu tədbirdə bizə həqiqətən dəstək olan bütün bələdiyyə sədrlərinə, icra nümayəndələrinə təşəkkür edirik. Biz qapı-qapı hər birini gəzdik, ailələri, hər birinin bayramını təbrik etdik. Zərrə qədər xidmət edə bildiksə, nə xoş bizim halımıza. Çox gözəl. Zəhmət olmasa, hörmətli rejissorumuz, bizim ikinci sujetimiz var. Həmən sujetimizi hazır edin və bu arada mən müəyyən şirkətlərə öz təşəkkürümü bildirəcəm. Bu yardım aksiyasında, bu dəstəkdə öz xidmətlərini göstərdiklərinə görə ilk olaraq Face Holding-in adını çəkək. Face Holding-in rəhbəri Rufat müəllimə dərin təşəkkürümüzü bildiririk. X-Men kişi geyimləri brendi Vüsal müəllim, Bayramov, minnətdarlığımızı bildiririk bu aksiyaya dəstək olduğunuza görə. Novomed Tip Mərkəzinin baş həkimi Qulu Doktor, sizə dərin təşəkkürümüzü bildiririk Vətən Müharibəsi Əhalilərinə Kömək İctimai Birliyi ilə bərabər olduğunuza görə. VIP Group MMC rəhbəri Anar Vəliyevə minnətdarlığımızı bildiririk. Veslan Elektrik, təşəkkür edirik Təyyar Vəliyevə, minnətdarıq ki, bu işlərdə əlbir oldunuz bizim qardaşlarla. Amper MMC, Xəyal Söhbətov, təşəkkürümüzü bildiririk sizə, Xəyal müəllim, minnətdarıq. Və Niderlanddan olan bizim həm yerlimiz Elsevər Məmmədova minnətdarıq, Benilüks Azərbaycanlılar Kongresinin sədrinə. Təşəkkür edirik ki, hər biriniz Vətən Müharibəsi Əhalilərinə Kömək İctimai Birliyinin bu Novruz bayramı üçün, bu Zəfər Novruzu üçün hazırladıqları bayram sovqatına siz də öz qatqınızı qata bildiniz. Gəlin sujeti izləyək. Novruz bayramı ərəfəsində yenə başda Qurban müəllim olmaqla, əziz tamaşaçılarımız, bilirsiniz ki, Qurban müəllim 1-ci Qarabağ müharibəsinin qazisidir və 2007-ci ildən bu Vətən Müharibəsi Əhalilərinə Kömək İctimai Birliyini təsis edib və bugünə qədər bu İctimai Birlik yalnız və yalnız şəhid ailələrinin və qazilərin xidmətində dayanıb. Və hər bayram, istər bayramlar, istərsə də ilin elə 365 günü bu İctimai Birlik yalnız bir amala, bir məqsədə xidmət edib. Bugün də elə biz Vətən Müharibəsi Əhalilərinə Kömək İctimai Birliyini baş ofisinin qarşısındayıq. Gördüyünüz kimi ailələrimiz buradadır. Bayramlaşırlar, bir-birinin bayramını təbrik edirlər və İctimai Birlik ailələrimizə öz bayram, Novruz hədiyyələrini, bayram xonçalarını da təqdim edir. Biz də öz adımızdan, Çıxış Yolu adından ürəkdən təbrik edirik bütün qazilərimizə, bütün yaralılarımıza. Tez şəfa tapmalarını və sağlıqlarına qovuşmalarını arzu edirik. Bütün şəhid analarının əllərindən öpürük, bayramlarını təbrik edirik. Vətən Müharibəsi Əhalilərinə Kömək İctimai Birliyinin sədri Qurban Məmmədov adından, öz adımdan, bütün kollektivimiz adından şəhid ailələrimizin, qazilərimizin, bütün xalqımızın bayramını təbrik edirik. Neçə-neçə belə bayramlara çıxsınlar. İnşallah növbəti bayramlarımızı azad olunmuş bölgələrimizdə qeyd edəcəyik. Bir daha hər birinizə təşəkkür edirəm. İnşallah bizim bu fəaliyyətimiz davamlı olacaq və əsas məqsədimiz, çıxışımızda da qeyd elədiyimiz kimi dövlət başçımız İlham Əliyevin şəhid ailələrlə, qazilərlə bağlı apardığı uğurlu siyasətə ictimai birlik olaraq biz də öz dəstəyimizi bildiririk və bu dəstəyi hər zaman şəhid ailələrimizə, qazilərimizə bildirəcəyik. Vətən Müharibəsi Əhalilərinə Kömək İctimai Birliyinin rəhbərliyi və idarə heyəti həmişəki kimi adətən əslində sadiq qalaraq bugün də yeni bir yardım aksiyasının həyata keçirməsi üçün gözəl bir kampaniya yaratdı. Gözəl bir gün olaraq şəhid ailələrinə, qazilərimizə əzizə sovqatların çatdırılması üçün onları bir araya topladı. Mən buradan hər kəsi bu üzvümüzə gələn Novruz bayramı münasibəti ilə bütün qazilərimizi, bütün şəhid ailələrini təbrik edirəm. Düşünsünlər ki, biz bir təşkilat olaraq, mütəmadi olaraq daimi onların yanındayıq.
həmişə də onların yanında olacağıq. Vətən müharibəsi əlillərinə kömək ictimai birliyinin bugünkü aksiyasında bütün bu bayram hədiyyələrinin sovqatlarının arasında Novomed Tibb Mərkəzinin də sovqatlarını gördük. Bizim dəyərli həkimlərimiz buradadır. Yəqin ki, çıxış yolu proqramında o həkimlərimizə yaxından tanış olmuşdunuz. Və diqqətinizə çatdırım ki, elə bu həkimlər bizim bir neçə qazimizin də reabilitasiya müalicələrini təmənnasız olaraq öz üzərlərinə götürmüşlər. Vətən müharibəsi əlillərinə kömək ictimai birliyinin bu gözəl təşəbbüsünə Novamed klinikası olaraq qoşulmuşuq. Yəni biz əvvəlki tədbirlərimizdə də yəqin yadınızdadır. Biz o şəhid ailələrin, onların ailə üzvlərinin, qazilərimizi, onların övladlarını, yəni o qrupdan olan bütün insanların hamısını həm öz klinikamızda daimi qəbul edərək onların sağlamlığının keşiyində dururuq. X-Men kişi geyimləri adından, öz firmamızın adından bu təşəbbüsə qoşulduq. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə acil şəfalar versin. Bunu biz bir vətəndaş kimi özümüzə borc bilirik və inşallah indən sonra da bu cür tədbirlərdə inşallah ki dəstək olacaq. Bir daha təşəkkürümü bildirirəm və əziz tamaşaçılarımız gördüyünüz kimi bugün burada bizim istedadlı övladlarımız var. Rəsmiyyə müəllimə çox istəyərdim ki, bunlar haqqında özünüz məlumat verəsiniz, zəhmət olmasa. Buyurun. Mən də öz növbəmdə təşəkkürümü bildirirəm sizə, Nuraynə xanım. Bütün ailələrdən, yəni şəhid edə ailələrinin baş sağ olsun deyirəm. Allah rəhmət eləsin, analarına Allah səbir versin. Biz burada bayram qeyd eləmək istəmirik həqiqətən də. Yəni, mən öz tədris etdiyim müəssisə adından, yəni Azərbaycan Dövlət Pedagoji Kolleci adından bütün şəhid ailələrinə baş sağlığı verirəm və burada mən onların qələbəsinin naminə, yəni bizim çaldığımız qələbə naminə buradayam və gördüyünüz bu əsərlərdən bir neçəsində yəni o qələbəni təsvir eləməyə çalışmışam. Burada məsələn, kötü üzərində bir təsvirdə orada Şuşaya açılan pəncərə, yəni qələbənin pəncərəsi. Baxmaq olar mı? Pəncərə önündə böyükdür. Pəncərənin önündə xarı bülbüllər qoymuşuq. Yəni o özü bir simvolik bir təsvir kimi qeyd eləmək istəmişəm. O təsvirinizdə Şuşanın məscididir. Şuşa məscididir. Sonra İsa bulağını təsvir eləmişəm. Şuşanın özünün qalası və ümumi görüntüsünü təsvir eləmişəm. Rəsmiyyə müəllimə, bu əsərlər hər biri sizin öz əl işlərinizdir. Bəli. Kötü üzərindədir. Bilirsiniz, bizdə qrup olaraq tələbələrimiz də var. Yəni, tələbələrə də öz təşəkkürümü bildirirəm. İlkin mərhələləri onlar mənə çox kömək edirlər. Yəni, yetişdirdiyim tələbələrdir. Balaca vaxtından yetişdirmişəm, məsələn, Ayşə kimi. Və onlar mənə ilkin fonu doldurmaq üçün çox kömək edirlər. Sağ olsunlar. Və sonraki tamamlama mərhələlərində özüm davam edirəm. Yəni, işin ideya müəllif olaraq. Çox gözəl. Bu stəkanların, armudu stəkanlarının üzərindəki xarı bülbüllərdir. Ayşə, bir baxım olaraq, qızım. Baxım. Bunlar Ayşənin əl işləridir, elə mi? Vitraj üslubunda işlənilib, yəni vitraj boyaları ilə. Çox gözəldir. Sırf şişə üzərində olan işlərdir. Çox gözəldir. Ayşə, neçə yaşın var sənin qızım? 12 yaşı var Ayşənin. Bəs Səmranın? Səlmanın 17 yaşı var. Hər ikisi sizin tələbənizdir. Hər ikisi. Biri Azərbaycan Dövlət Pedagoji Kollecinin tələbəsidir. Ayşə də belə həvəskar rəssam kimi məşğul olur bizlə. Çox gözəl. İndi burada bilmək istəyirəm ki, Səlma nəyi çəkir? Burada Şuşa qalasının. Pəncərədən görünürdü. Sən proqramın sonuna qədər bunu çəkib bitirə biləcəksən mi? Bitir. Bitəcək, inşallah bitəcək. Buyurun, Rəsmiyyə müəllimə, buyurun. Nuraynə xanım, bizim Azərbaycan Dövlət Pedagoji Kolleci rəhbərliyi bizim şəhidlərimizə bir otaq ayırdılar. Yəni, xüsusi olaraq bizim tələbə olaraq dünyasını dəyişən bir şəhid tələbəmiz var, İlkin Ağaquliyev. Bunun adına biz şəhid otağı hazırlamaq istədik və həmin layihəni həyata keçirdik. Kollecdə? Kollecimizdə böyük bir şəhid otağı hazırlamışıq, işğaldan azad olunan qalalarımızın tarixinə qədər, yəni orada olan körpülərin tarixinə qədər biz onu verməyə çalışmışıq. Bəli, həmin otaqdır və mən burada işləyirəm tələbələrimizlə. Deməli, bir otağın bir divarını belə deyək. Bütün divarını şəhidlərimizə və orada məna var, yəni qanadlardan ibarət olan, orada bənövşəyə rəng sakitlik rəmzidir, yuxarıda Polad Həşimovdur, sonra
İlqar Mirzəyevdir, mayorlarımız, generallarımızı təsvir eləməyə çalışmışam. Canlı gəlib baxmaq istəyərdim. Bəli, buyurun, qonaq ola bilərsiniz. Çox gözəl. Əslində bütün bunlar gənc nəslin vətənpərvər ruhunda böyüməsinə müəllimlərimizin bir tövhəsidir, əziz tamaşaçılarımız. Bu yaxınlarda ilə mən də Masazır kəndində 3 saylı orta məktəbdə olmuşam. Birazdan o sujeti də diqqətinizə çatdıracam. Uşaqlar Rəfil müəllim nə qədər vətənpərvərdilər, nə qədər Azərbaycan sevirlər, nə qədər milli qəhrəmanlarımız haqqında məlumatlıdırlar. Yəni diqqətinizə çatdırım ki, həm də etiraf etmək istəyirəm ki, bu əvvəllər belə deyil idi sanki. Sanki 44 günlük bizim qələbəmizdən sonra bizim ruhumuz dəyişilib. Mənə elə gəlir ki, belədir. Reklamlara ayrılaq, əzizlərim, reklamlardan sonra davam eləyəcəyik. Bədən tarazlığı hər yaşda pozula bilər. O demək deyil ki, orta məktəb uşağı, institut tələbələri skalyoza uğraya bilər, böyük adamlar yox. Hər yaşda biz skalyozometrdən istifadə etməliyik. Birinci əlimi çəkirəm, bu tərəf, burada hündürlük daha çoxdur. Hiss eləyirsən, oğlum, bax, əlim hündürlükdən gedir. Deməli, mən bu çiyini qaldırmaq üçün bu donqarlığı basmalıyam. İkinci, gəlirəm skalyozometrini ölçməyə. Və həmin yerdə skalyozometrin göstəricisi 5-ə getdi. 5 nə deməkdir? Rentgeni çəkdir, rentgenə bax. Bu artıq bu pik, döş fəqərlərin pik nahiyəsində 5-dirsə skalyozometrin göstəricisi, deməli ağciyərlərə, bronxlara, ürəyə, koronar damarlara gedən sinirlər sıxıldı. Sinir trafik qidalanma pozuldu. Yenə də 5-də durub. Gəlirəm üz aşağıya və bel nahiyəsində skalyozometrin göstəricisi düz ortada odur. Deməli, mənim bir narahatçılığım yoxdur bel nahiyəsindən. Çanağa baxdım, çanaq tinləri yerindədir. Onurğadan çıxan sinirləri bütün orqanlara gedən yolunu aça bilərəmsə, daxil orqanlarda normal olar, yuxarı aşağı ətrafda, boyunda, beyin qan dövranında. Əziz tamaşaçılarımız, Oxford Elmlər Akademiyasının fəxri professoru olan bizim azərbaycanlımız, dəyərli, tanınmış həkimimiz, təkcə Azərbaycanda yox, bütün dünyada tanınan həkimimiz İradə xanıma siz də müraciət edə bilərsiniz. Söyləməyin ki, skalyoz yalnız və yalnız əməliyyatla sağala bilər və yaxud yaşım ötüb mən skalyoz xəstəliyindən sağala bilmərəm. Bütün yaşlarda əməliyyatsız olaraq əgər vertebra onurğa mərkəzinə İradə xanıma, professora müraciət etsəniz, siz skalyoz xəstəliyindən yaxa qurtara bilərsiniz. Təşəkkürümü bildirirəm bizim dəyərli həkimimizə. Və bizim proqramımızda Qarabağ döyüşlərində vətən müharibəsində iştirak edən bizim dəyərli qardaşımız, dəyərli döyüşçü qardaşımız Rəvan bəy iştirak edir. Bildiyim qədərincə siz döyüşlərə könüllü olaraq qatılmısınız. Bəli. Sizi dinləmək istəyirəm. Buyurun. Mən Nəbzadə Rəvan. Fikrət oğlu Qarabağ müharibəsi zamanı könüllü olaraq Binəqədi rayonunda komissarlıqda könüllü olaraq qeydiyyatdan keçdim. Bəli. Və 28-i Bakının en sahil hərbi hissəsi ilə birlikdə Füzulidə gedən döyüşlərə qatıldıq. Bəli. Füzuli Xocavənd rayonları istiqamətində döyüşlərdə olduq. 20-dən çox postu ermənilər işğalçılara azad etdik. Bayrağımızı sancdıq. Bu döyüşlərdə şəhid olan qardaşlarımıza, şəhid qardaşlarımıza Allahdan rəhmət diləyirəm. Amin. Qazilərimizi tez bir zamanda ayağa qalxmasını istəyirəm. Tez bir zamanda inşallah Allahdan onlara şəfa diləyirəm. İnşallah ki, onlar heç bir zaman özlərini tək hiss eləməsinlər. Həmişə onlarınanıq biz. Bizə də dəstək olan insanlar var. Qeyd elədim ki, mən Binəqədi rayonunda yaşayıram. Binəqədi rayonu icra hakiminə Elxan müəllim özlərini təşəkkürümü bildirəm. Öz işini, öz vəzifəsini layiqincə yerinə yetirdiyinə görə şəhid ailələrini, qaziləri, müharibə iştirakçıları həmişə diqqətdə saxlayır, olan problemlərini həll eləyir və bu dövlətin çətin anlarında həmişə öz millətinin, xalqının yanında olan İsmail müəllimə və onun oğlu Orxan qardaşıma öz təşəkkürümü bildirirəm. Bir daha şəhidlərə Allahdan rəhmət diləyirəm.
Biz de size teşekkür ederiz. Çok sağ olun, minnettarım. Sizin timsalınızda, Qarabağ döyüşlerinde iştirak eden bütün kardeşlerimize, gazilerimize tez bir zamanda can sağlığı, sizin kimi döyüşçülerimize bundan sonra heç vaxt müharibə yüzü görmüyorsunuz kardeşim. Təxir edirik sizinle. Sizin çok kimi olun, oğullarla təxir edirik. Təşəkkür edirik sizə. Çok sağ olun. Və bugün proqramımızda əziz tamaşaçılarımız bildiyiniz kimi bizim Hikmət müəllim iştirak edir. Hikmət müəllim judo üzrə məşqçidir. Çoxlu sayda tələbələri var. Sizi dinləmək istəyirəm müəllim. Yəqin ki, gənc nəslə necə ki, rəsmiyə müəllimə incə sənətin bu gözəl növünü öyrədir. Siz də gənclərimizi idmana. Bəli. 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 Mən də öz növbəmdə sizə təşəkkür edirəm, Lider kanalına təşəkkür edirəm ki, bizim üçün belə bir şərait yaradırsınız. Biz özümüzü göstərə bilirik ki, hansı işləri görə bilirik. Ümumiyyətlə, 44 günlük Bəli. Döyüş başlayan ilk gündən biz tələbələrimizlə birgə qatıldıq bu arxa cəbhədə yardımlarımızı eləməyə. Biz qazilərimizlə hər həftə görüşlər keçirdik və mən təşəkkür edirəm bizim məktəbimizin direktoru Fərhad müəllim Azalova ki, biz bu fikri bölüşərkən bizə böyük dəstəyini əsirgəmədi. Biz yardımlarımızı eləyə bildik, görüşə bildik qazilərimizlə. Sizin tələbələrinizdir, eləmi? Bəli, bəli. Aha, bəli. Deməli, siz də qatılmışsınız bu aksiyalara. Bəli, bəli. 44 günlük hər gün biz demək olar ki, görüşə bilirdik qazilərimizlə. Sonra biz Vətən Müharibəsi Qarabağ Əllərinə Kömək İctimai Birliyi ilə ünsiyyət yarandı. Sağ olsun Rəfin müəllim. Əməkdaşlığa başladınız. Bəli, çox sağ olsunlar ki, bizi qəbul elədilər. Biz də qoşula bildik dəstəyimizi əsirgəmədən. İnşallah da davam eləyəcəyik. Siz də çox sağ olun ki, işıqlandırırsınız. Bizim borcumuzdur. Əgər hansısa bir Azərbaycan vətəndaşımız bugün bu addımı atırsa, bizim onu işıqlandırmaq fəxrimizdir. Bizim Bəli. Özümüzün məktəbimizin bir nömrəli Aha. məktəbin 3 şəhidi və qaziləri də var. Biz məktəbimizin yəni direktoru Fərhad müəllim Azalov daima köməklik əlini əsirgəmir, həmişə nəzarətdə saxlayır. Təşəkkür edirik. Yəni, yaxşı insanları dəyərləndirmək lazımdır. Bəli, nə qədər yaxşı insanları dəyərləndirsək, gənclərimizə tanıtsaq, gənclərimiz o ruhda böyüyərlər. Baxın, bizim indi bu gözəl qızımız o ruhda böyüyür ki, o stəkanların üstündə, özü də armudu stəkanların üstündə xarı bülbülü çəkir. Var olasan, gözəl qızım, əl qabiliyyətin çox gözəldir. Yəqin ki, rəsmiyyə müəllimə sənə gözəl-gözəl bunların hamısını xırdalıqlarına qədər, incəliklərinə qədər öyrədib. Dediyim kimi, mən bu yaxınlarda, əziz tamaşaçılarımız, Abşeron rayonunun Masazır kənd 3 saylı tam orta məktəbin qonağı oldum. Qeyri-adi şagirdlərin bir sərgisi vardır. Mən o sərgini istəyirəm, hər birimiz indi görək. Rejissorumuzdan xahiş edək, zəhmət olmasa, o vaxta qədər yəqin ki, rəsmiyyə müəllimə artıq Səlmaya kömək edir. Şuşanın qala divarının görüntüsünü çəkir müəllimə və onun tələbəsi. Görək proqramın sonuna qədər bitirməsələr də bilirəm ki, gözəl alınacaq. Baxa bilərikmi sujetimizə? Bizim gözəl qızımız da burada stəkanların üstündə butaları çox gözəl, nəfis-nəfis burada düzəldir. Gəlin baxaq. Abşeron rayonunun Masazır qəsəbəsindəyik və Masazırda 3 saylı məktəbdəyik. Eşitdik ki, bu məktəbdə məktəbin şagirdləri qeyri-adi bir sərgi düzənləyiblər bayram ərəfəsində və bildik ki, onların sərgisi əslində kitablardan ibarətdir və məqsədləri nədir? Bu kitabları niyə belə xonçalarda düzəldiblər? Bu sərgi hansı məqsədə xidmət edir? Bu haqda çox istərdik ki, məktəbin direktoru Lalə xanım bizə məlumat versin. Bizim məktəbimizdə belə bir layihəyə biz qoşulmuşuq ki, Vətən müharibəsində necə dəmir yumruğu olmuşuqsa, bugün prezidentimizin ətrafında quruculuq illərimizdə, yəni işğaldan azad olunmuş rayonlarımızda quruculuq işlərində də biz kitabxana fondunun bərpasına kömək eləyək. Allah şəhidlərimizə rəhmət eləsin, şəhidlərimizin anaların əllərindən öpərək biz bugün Novruz bayramımızı bu cür keçirtdik ki, bizim xonçalarımız kitablardan olsun. Biz bugün Şuşanın
Mərkəzi kitabxanasına, Zəngilanın, Cəbrayılın, Füzulinin, işğaldan azad olunmuş, adını çəkmədiyim rayonların hər hansı bir kitabxana fondun bizim məktəb təmin eləsin, kömək eləsin. Bunu hər bir uşağımız burada iştirak eləyib, hər bir müəllimimiz iştirak eləyib, hər biri öz əl işini nümayiş elətdirib. Bizim nurlu səmənimizdir, kitablardan ibarət, kompozisiyada fikir verirsiniz, necə kompozisiyaları yaradıb bu siniflər. Bütün respublikan, bütün məktəbləri bu layihəyə qoşulsunlar və bunun kimi, hamı bir nəfər kimi biz o kitablarımızı, kitab fondumuzu bərpa eləyək. Bizim məktəbimizin igid oğlu, şəhidimiz Elgün haqqında da sizin bir güşəniz var. Biz əslində, əziz tamaşaçılarımız, çıxış yolu proqramı olaraq şəhidimiz, qəhrəman oğlumuz Elgünün ailəsini ziyarət etmişik, valideynləri ilə görüşmüşük. Elgün sizin məktəbin şagirdi olub. Bəli, məktəbimizin şagirdidir. Bizim məktəbindən aldığı atıstat da buradadır. Bu uşağın şəkilləridir. Bu bizim igidlərimizdir. Mən belə fikirləşirəm ki, bunların qarşısında biz ancaq baş əyə bilərik. Buna böyüdən anaların qarşısında biz baş əyirik. Şəhidlərimizdən neçəsinin adına siniflərinizi verirsiniz? 97 sinifimiz var, hər biri bir qəhrəman adıdır. 97 sinifimiz var, 97 bu məktəbdə 97 sinif komplekti var. Əslində siz o şəhidlərimizin təbliğatı ilə məşğulsuz. Bəli, onların hər birini tanımalıyıq. Bundan əvvəl siniflərdə mən fikir verirdim, gördüm ki, uşaqlardan soruşuruq, Əsədov Malik. Sinifdə uşaqlardan soruşurduq biz. Gördük bir dənə qəhrəman adını deyir, iki dənə qəhrəman adını. Məktəbdə neçə nəfər şagirdimiz var? Bizim məktəbimizdə 2701 nəfər şagirdimiz var. Deməli, 2700 şagird 97 nəfər şəhidin adını əzbər bilir. Və haqqında bilir. Bəli, haqqında bilir. Və onları əzbər tanıyır. Hər bir sinifə milli qəhrəmanlarımızın, şəhidlərimizin adlarının verilməsi ilk olaraq sizin məktəbdən başlayıb və artıq Respublikanın bir çox məktəbləri bunun ardınca gediblər. Mən belə başa düşürəm ki, bugün Masazırda yerləşən 3 saylı məktəbdə bu kitab kampaniyası mı deyək, kitablardan ibarət bir layihə deyək. Mənə elə gəlir ki, bu kitab xonçası layihəsi bütün Respublikamızda artıq tanınacaq və onu davamçılar olacaq. İnşallah bizim də elə bu cür qarşımızdakı birinci hədəfimiz odur ki, buna hər bir məktəb qoşulsun. Lalə Məlmə, mən burada şəkillərdən gördüm ki, bizim birinci vitse-prezidentimiz Mehriban xanım Əliyevə deyəsə məktəbimizin qonağı olub. Bəli, bu məktəbi 2009-cu ildə vitse-prezidentimiz Heydər Əliyev fondunun təşəbbüsü ilə yaranıb və burada açılışda olub. Mehriban xanım həmin şəkillərdir ki, məktəbin açılış vaxtı Mehriban xanım şəxsən burada iştirak eləyib. Gözəl balalar, deyin görüm, sizin sinifiniz kimin adınadır? Qəhrəmanımız Fərdi Vayev. Qəhrəmanımız Arif. Qəhrəmanımız Arif. Aha, o harda qəhrəman olur? Qarabağda. Şirin rayonu icra hakimiyyəti yanında İctimai Şuranın təşəbbüsü əsasında bugün bu layihəni tərtib elədik ki, bizim kitab fonduna veriləcək hər bir kitabımız bir xonçu olsun. Növbəti Novruz bayramında, Çərşənbə bayramlarında gedək Qarabağımızda işğal altında azad olunmuş torpaqlarımızda, bir kitabxanamız, hazır olmuş kitabxanalarımızda biz özümüzdə öz əməyimizi görək, yəni biz də özümüz orada iştirak eləyək. Cəbrayılda, öz vətənimdə deyirəm, Şuşada, bütün Qarabağımızda daha da zənginləşdirir və sevinəcək ki, ən azı baba bizim ermənilər nə qədər çalışsa da, vuruşsa da, bax biz bir yumruq, biz öz prezidentimizin ətrafında birləşmişik və biz həmişə bir olaraq bundan da gözəl işlərə imza atacaq. Bizim tək bir istəyimiz var. Azərbaycanın hər bir övladı, hər bir şagirdi, hər bir gənci çox oxusun, çox öyrənsin və çox xoşbəxt olsun. Mənim çağırışım ondan ibarətdir ki, bütün Respublikanın məktəbləri buna qoşulsunlar. Novruz xoncalarımız, kitab xoncaları olsun, işğaldan azad olunmuş rayonlarımızın kitab fondu bərpa olunsun. Çox gözəl. Əslində biz övladlarımızı bax elə belə də tərbiyə etməliyik. Bugün bizim Əsəmla balamız burada gözəl Şuşanın
giriş kapısını çekir, müəlliməsi, rəsmi müəllimə də ona kömək eləyir. Proqramımızın sonuna az qalıb, görək indi şəkli necə bitirəcəklər. Və bildiyim qədərincə, Rəfil müəllim, sizinlə birgə Vətən Müharibəsi Əlillərinə Kömək İctimai Birliyi ilə birgə bir çox şirkətlər artıq əməkdaşlığa bağışlayıb. Və bu şirkətlərdən biri də Azərsun şirkətinin Mərkəzi Logistik Departamentidir. Artıq əməkdaşlığa başlamışsınızmı? Bizim Azərsun şirkəti ilə tanışlığımız tam başqa bir aurada yarandı. Biz Abşeron rayon ərazisində sizin məlumatınız var ki, biz bütün ailələri ziyarət edirik, onların iş yerləri ilə maraqlanırıq, hansı formada yaşayışlarla maraqlanırıq. Bəli. Və biz Abşeron rayon ərazisində olduğumuz ailələrdən, istər qazi, istər şəhid ailələrindən Azərsun şirkətində işləyən nümayəndələri olduğu təqdirdə biz bu şirkət haqqında çox geniş insanların razılığını hiss etdik. Və bizim qazimi qardaşımız var, Eşən qardaş. Bəli. Eşən qardaşın vasitəsilə də Azərsun şirkətinə və digər qazilərimizin vasitəsilə Azərsun şirkətinə təşəkkür etmək istədik. Bizim layihəmiz var, deməli, Respublika üzrə bu vətən müharibəsi dönəmində, həmçinin müharibədən sonraki dönəmdə qazi ailələrinə və şəhid ailələrinə kömək olan, dəstək olan insanları şirkətləri fəxri fərmanlarla təltif edirik. Mən Mərkəzi Lojistik Departamentin müdiri Eslam Nəqşiyə, həmçinin Asif müəllimə, Ramazan müəllimə özlərinin təşəkkürümü bildirmək istəyirəm. Ən önəmlisi Azərsun şirkətinin rəhbəri Abdulbari Gözəl bəyə özlərinin təşəkkürümü bildirmək istəyirəm. Bu insanlar hər zaman qazi və şəhid ailələrinin yanında olub. Məlumat vermək istəyirəm ki, qardaşlarımız vətən müharibəsi dönəmində, müharibədə iştirak etdiyi bir dönəmdə onlar həm onların ailələri ilə maraqlanıblar, ərzaq sovqatları ilə görüşlər keçiriblər, həmçinin hər birinin əmək haqqısının vaxtı-vaxtında verilməsini təmin ediblər. Məlumat vermək istəyirəm ki, vətən müharibəsi dönəmində 30-dan çox yük maşını, iri həcmli maşınlarla Azərsun şirkəti ön cəbhədə olan əskərlərimizi, ordumuzu ziyarət ediblər. Karantin dönəmində, həmçinin müharibə dönəmində yetərincə fondlara maddi yardımlar ediblər. Var olsunlar. Mən təşəkkür edirəm bir daha, işlərində uğurlar arzu edirəm və düşünürəm ki, inşallah gələcəkdə bizim əməkdaşlığımız yaranar. İnşallah. Çox gözəl, səmimi bir kollektivdir. Eslam müəllimlə tanışdığımız çox əl oldu, belə bir şey deyək. Çox yaxşı insanlardır. Xeyirli olsun. Çox sağ olun. İstər Azərsun şirkət olsun, istər digər şirkətlər olsun. Əgər Vətən Müharibəsi Əlillərinə Kömək İctimai Birliyi ilə bərabər bu aksiyalarda iştirak edəcəklərsə, şəhid ailələrimizin, qazilərimizin yanında olacaqlarsa, bizim başımızın üstündə yerlər var. Çox sağ olun, Nurhanə xanım. Mən icazə verərsiniz sizə, verilişin sonudur. Mən Hikmət müəllimə də özlərinin təşəkkürümü bildirmək istəyirəm. Həmçinin Hikmət müəllimin bütün tələbələrinə, o tələbələrin valideynlərinə təşəkkür etmək istəyirəm ki, tam könüllülük şəklində bizim İctimai Birliyin bu ərzaq sovqatlarının çatdırılması, ianə tədbirlərinə qoşulublar və bundan sonra da Hikmət müəllim bizimlə birlikdə hər zaman iştirakına söz veribdir. Mən təşəkkür edirəm valideynlərə, o balalara və biz Abşeron rayon ərazisində həmən Respublika və turnirlərin çempionu olmuş insanlarla qazi ailələrini ziyarət etdik. Bu ziyarət üçün də təşəkkür etmək istəyirəm. Gələn deyilişlərimizdə bu haqda geniş reportajlarımızı görəcəksiniz, tamaşaçılarımız. Biz şəhidlərimizin adını çəkdik, başımızın üstünə yerləri var. Bütün şəhid ailələrinin, şəhid analarımızın bir daha əllərindən öpürük və çıxış yolu proqramında siz Merinos halının şəhidlərimizin şəkillərini xalçalar üzərinə toxutdurduğundan xəbərdar olmuşdunuz. Artıq o şəkillərin bir qismi də gəlib, biz elə Merinos halıda olmuşuq, kiçik bir sujetimiz var. Keçdi xəyalımdan öz gözəl yurdum, dumanlar başında dastanadır. Şəhidlərimizin adının əbədiləşdirilməsi, xatirəsinin əziz tutulması üçün Azərbaycan xalqı mən deyərdim ki, səfərbər olub. Hərə öz sahəsində, düzdür biz onların borcundan heç vaxt çıxa bilmərik, amma hər kəs istəyir ki, nəsə şəhidlərimiz üçün etsin, onların əziz xatirəsi üçün nəsə etsin. Və Merinos xalı evi çox gözəl və heç kəsin düşünmədiyi bir təşəbbüsə imza atdı. Şəhidlərimizin, qəhrəman oğullarımızın fotolarını xalçalar üzərinə toxutdurdu. İstədik ki, analarımız ən azından təsəlli olsunlar, babalarımız təsəlli olsunlar və gördüyünüz kimi bütün bu şəhid şəkillərini bizim qəhrəman bacımız, qəhrəman şəhidimizin də şəkili gəldi
bütün ailələrə özümüz çatdırırıq, təmənnasız, pulsuz, istər hansı rayon olur olsun, özümüz hamısını aparıq. Amma ona baxmayaraq, bizim Azərbaycan xalqı çox duyarlıdır, çox yani bu şeylerde həssas olduğuna görə özləri də gəlir, onlara da biz heç bir şey deyə bilmirik. Və istəyən buradan da götürə bilər, istəyən adresini biz də göndəririk. Heç bir narahatlığa səbəb yoxdur. Gəlməyənlər də ən qısa müddətdə gələcək. Hamısının burada portalda baxılır. Atasından, anasından icazə alınaraqdan ailələrinə təqdim olunur. Şəhidlər ölməz, vətən bölünməz. Qarabağ Azərbaycandır. Deyərəkdən biz də prezidentimizin dediyi kimi hər zaman onlarla bərabərik. Çox sağ olsun ki, bizə belə bir şərait yaratdı. Minnətdaram. Həqiqətən də qürur vericidir. Allah bütün şəhidlərimizə rəhmət eləsin və şəhidlərimizin şəkilləri, bu xalçalara toxunan şəkilləri ailələri çatdırmaq üçün biz də çıxış yolu olaraq var gücümüzlə istəyəcəyik ki, bütün ailələrimiz bu şəkilləri alsın. Biz də bunu edəcəyik. Və artıq bizim burada müəllimənin, rəsmi müəllimənin və tələbəsinin şəkli bitdi. Necədir? Gözəl alınıb. Çox gözəldir. Gözəl, çox gözəl, çox gözəldir. Mən çox istəyirəm ki, Səlma, sən müəllimənlə bərabər Şuşaya gedəsən, Şuşa qalasının önündə əyləşəsən, orada bir etüd çəkəsən. Bəli, bəli. Gözəl olar. Çox arzulamışam. İnşallah. Yəni. Çox arzu eləyirəm mən də. Çox gözəldir. Və mənim Ayşə qızımın da burada stəkanlarından hazır olanı var mı Ayşə? Baxın. Nə gözəldir. Aa, burada çox gözəl biri var. Qarabağ Azərbaycandır. Necədir? Operatorlarımız bunu iri planda göstərsinlər. Çox gözəldir, çox nəfisdir. Baxın, Azərbaycan Dövlət Pedagoji Kollecin tələbələri və Pedagoji Kollecin təsviri incəsənət müəllimi, rəsmi müəllimə bugün bizim proqramımızda çox gözəl, baxın, bax, tələbələri ilə bərabər bu əl işlərini təqdim etdi. Mən bu xarı bülbülü də təqdim etmək istəyirəm. Əslində bunlar hər biri bir peşədir rəsmi müəllimə, düzdürmü? Bəli, sənətidir, yəni Şuşa üzərində dekor deməkdir. Çox çalışmışıq, yaş az olsa da öz üzərində çalışır, çox işləyir, həmişə qabiliyyətli tələbədir. Çox gözəldir, bax bu işi də hal-hazırda işləyir, gördüyünüz kimi. Görün nə gözəldir, xarı bülbül işləyirsən Ayşə? Gözəldir. Buta və xarı bülbül. Buta və xarı bülbül, çox gözəldir. Rəsmiyə müəllimə uğurlar arzu edirəm sizə, mən buyurun. Mən də sizə təşəkkür edirəm. Yəni bizə bu imkanı yaradan rəhbərimiz var. İsrail müəllimə öz dərin təşəkkürümü bildirirəm. Bizdə Sevda xanım var, həmişə vətənpərvər ruhda, yəni çalışır. Bizim o kabinetimizin də Ərsəyə gəlməyində bizə çox dəstək olub. Məhbubə xanımdır, şöbə müdürümüz Canəmir müəllim, hamısına öz dərin təşəkkürümü bildirirəm. Çünki bütün dərslərdə mənə dəstək oldular, materialların hər şeyin alınmasında. Çox sağ olsunlar, var olsunlar. Yenə də bütün şəhidlərin qarşısında baş əyirəm. Şəhid analarına Allahdan səbir diləyirəm. Amin. Başları sağ olsun, vətən sağ olsun deyirəm. Belə. Siz də sağ olun, ki, övladlarımızı bax belə gözəl ruhda böyüdürsünüz. Gəlin əyləşin burada müəllimə, zəhmət olmasa. Bu arada əziz tamaşaçılarımız, mən bir daha bütün dünyamızı ağuşuna alan COVID-19 haqqında bir daha diqqətinizə çatdırmaq istəyirəm ki, biz yenə ehtiyatlı olmalıyıq. O vaxta qədər ki, COVID-19 bir dəfəlik bizim Azərbaycanımızdan və dünyamızdan gedəcək. Bu vaxta qədər isə biz nə etməliyik? İmmun sistemimizi möhkəmləndirməliyik. Təkcə COVID-19-a qarşı deyil, bütün viruslara və bakteriyalara qarşı mən sizin diqqətinizə Goldray-ı çatdırmaq istəyirəm. Əziz tamaşaçılarımız, baxın, bütün ailə üzvləriniz Goldray-dən istifadə edə bilərlər. Goldray-ın tərkibində nə var? Arı südü, cücərmiş buğda yağı, sarımsaq tozu və vitamin A, beta-karotin. Əzizlərim, Goldray doğrudan da təbiətdən gələn bir möcüzədir və orqanizmi o dərəcədə möhkəmləndirir, immun sistemini o dərəcədə möhkəmləndirir ki, heç bir virus və bakteriya sizə yaxın gəlməyəcək. Biz bu aksiyalar olan dönəmdə mən gördüm ki, bizim dəyərli Rəfil müəllim bir balaca soyuqlayıb, deyəsən sizin immun sisteminiz bir balaca zəifdir. Ona görə mən bu Goldray-ı sizə hədiyyə eləyəcəm. Çox sağ olun, İstifadə çox edin, çox gözəl görəcəksiniz ki, necə möhkəmlənəcəksiniz. Çünki Vətən Müharibəsi əlillərinə kömək ictimai Birliyin Abşeron rayonu üzrə nümayəndəliyin sədri yaxşı can sağlığına malik olmalıdır ki, şəhid ailələrimizin və qazilərimizin
xidmətində dayana bilsin. Siz də hər biriniz Goldtrade-dən istifadə edin mənim əzizlərim ki, möhkəmlənəsiniz. Rəsmiyə müəllimə bir daha təşəkkür edirəm sizə. Minnətdaram sizə bu gözəl balaları belə gözəl tərbiyə etdiyinizə görə. Sizlərin hər birinə təşəkkürümü bildirirəm. Sizin şagirdlərinizi burada çıxış yolunda gözləyirəm. Xüsusi olaraq onları dəvət edəcəm bura. Sizə də can sağlığı diləyirəm və əziz xanımlarımız, sizin hər birinizi Novruz bayramı öncəsi Nərgiz Butik'a dəvət edirəm. Nərgiz Butik yenə bu bayram günlərində endirimlərə yol açır və bütün xanımları dəvət edir Nərgiz Butik'in bütün filiallarına. Xüsusi olaraq Əhmətli filialına müraciət edə bilərsiniz. Ən gözəl geyimləri məhz oradan əldə edə bilərsiniz. Mənim əzizlərim, qarşıdan gələn bu günlərdə, bayram günlərində hər birinizə möhkəm-möhkəm can sağlığı arzu edirəm. Hər zaman demişəm bu sözü, yenə də demək istəyirəm. Bu bayram ərəfəsində, əgər bir qapı açmaq istəsəz, əgər bir insanın könlünü sevindirmək istəsəniz, hara geçsinlər Rəfil müəllim? Bizimlə birlikdə addımlasınlar. Çox gözəl. Əgər Vətən Müharibəsi əlillərinə kömək ictimai birliyi ilə addımlasanız, İlk açdığınız qapı şəhid ailələrimizin qapısı olacaq. Şəhid analarımızın əlini öpün bu bayram günlərində, onların yanında olun. Qazi qardaşlarımızın yanında olun. Nə qədər onların yanında olub, nə qədər onlarla birgə sevinsəniz, inandırım ki, bunun savabı o qədər böyükdür ki, o evlərdən çıxıb evinizə gələndə özünüzü tamam başqa cür hiss edəcəksiniz. Hər birinizə gözəl günlər arzu edirəm. Allah bütün Azərbaycanımızı bu yeni ilimizdə, Ruzili bərəkətli etsin, ölkəmizdə sülh olsun, sülh bərqərar olsun, bir də Azərbaycanımız müharibə görməsin. Novruz bayramınız bəri başdan mübarək olsun. Allah amanında bayramdan sonra görüşəcəyik.